Əvvəlum deyim ki <coughs> hər hansı bir hadisəyə görə elmi şəkildə qiymət versən, əvvələn sad qanağırıl şəkildə qiymət verilməlidir. Antidot dövrdən belə bir prinsip məna olunub. Hər hansı bir hadisədən kim xeyir götürübsə, həmin hadisədə o törədi. Qazaxıstanda baş verən hadisədən kim xeyir götürdü? Hakimiyyət xeyir götürdümü? Yox. Xalq xeyir götürdümü? Yox. Hı -hı. Kim xeyir götürdü? Rusiya. Rusya öz qəveləninə reyt. Məte İxtişaş haqqında elmidə belə bir məyən etmiş qayda var. İxtişaşın 3 səbəbi var. Birincisi hakim elita. Ha hakim elitada narazı qalan heyətə elitə parçalanıbsa, o elita o ixtişaşda təşkil edib hakimiyyətini, hakimiyyət öz mövqeyini möhkəmləndirmək istəyir. İndik halda Qazaxstanda bu yoxdur nəyə görə? Çünki biz baxırıq hakimiyyətdə olan kimsə o ixtişaşları müdafiə edə bilməz ketcə də parlamentdə oturanlar da həm də Qazaxstanda tayfa rejimi olduğundan görə orada yad adamlar yoxdur. Yəni hakimiyyətdə təmsil olunan adamlar müəyyən bir klana məxsus olan adamlardır. Deməli bu iqtisaçlar e, yuxarıdan təşkil olunmuş iqtisat deyil. İkincisi xalq iqtisvası birbaşa bunu xalq da, bu iqtisatdır. Bundan qabaq da Qazaxstanda bu cür addımlar atılıbdı. Müəyyən qiymətlərdə qalxdı. Heç bir narazılıq birdən-birə bu cür Eyni zamanda e, Qazaxstanın 12-13 ən böyük şəhərində bu ixtişkaçlar başlayıb. Bə Adətən xalq ixtişkaçları regional səviyyədə baş verir. Bir şəhərdəki olan adamlar narazı qaldı. Burada deyə bilərlər ki, bir rayonda oldu sıçradı. Amma bir şey unutmayın ki, Qazaxstanda bu ixtişkaçlar olan şəhərlərin arasındakı məsafə ümumiyyətlə 3-4000 kilometrdir. Yəni 2000-1000 kilometr bir-birinə aralıdır bu şəhərlərin çoxusu. Yəni o cür məsələn bu şəhərdə adamlar getsin, orada da informasiya isə buca böyük bir ixtisla törədə bilməz. Qalır üçüncü variant xarici qüvvələrin törətməsi. Aslında baxsa Qazaxstandakı baş verən hadisələr mənim üçün gözlənilməz olmadı. Əgər 2 həftə, 3 həftə bundan qabaq mənim belə bir sual verdilər. Yaddınıza gələn Sultan Nazarbayev belə bir bəyanat verdi ki, Azərbaycan gəlsin, gitsin, kollektiv təhsil şurasına. Bəli. Onda mən həmin dövrdə çıxış elədim bütün televizorlarda. Bu sualları mənə verdilər. Mənim də cavabım bir mənalı oldu ki, görsəniz ki, Rusiya Qazaxıstanda, Azərbaycan və hətta nə adı ciddi təzyiqlər edir. Hı -hı. Yəni 2 həftə bundan qabaq mən televizorda dedim ki, Rusiya Nazirbayova Turan ideyasını verdiyinə görə, Türk dövlətlərinin təşkilatın yaradılmasında təşəbbüskar olduğuna görə, Turan ordusu ideyasını verdiyinə görə Orda Rus Əlipastan internetliyinə görə Rus dilinin qadağan edildiyinə görə Rusların çıxarılmasına görə vəsait vəsaitə. Mütləq Nazirbayovca zandıracaq. Bunlar 2 2 həftə ərzində bundan oldu və onun özünü qorumaq instinkti ilə görə Azərbaycanı da davət etməsi bir növ Rusiyanın özünə qarşı olan təziqrlərini yumşaltmaq istəyirdi. Təbii ki, buna nail ola bilmədi. Əslində baxsam, təbii ki Qazaxistanda hakimiyyətin çox böyük qüsurları var. Çox ciddi qüsurları var. Amma mən bir sak partiyaya. Hə. Mənim üçün daha çox o sosial problemlərdən daha çox məni barahlandıran qlobal müstəvidə və milli müstəvidə gedən proseslərdir. Bundan qabaq Rusiya dəfələrlə Qazaxstanın şimal ərazilərinə iddia eləyibdi. Baxacağıq bu hadisələrin sonunda Ya Qazaxstan. Qazaxlar ona dedilər ki, gəlün müharibə edək, hər bir etiyadla. Baxacağıqsa bu hadisələrin sonunda ya Qazaxstan müstəqilliyini itirəcək, ya da şimalda böyük bir hissəni ruslar necə ki, gidlər Ukraynaya, hə. həmin ərazidə o ortaqların rus qoşunları var. O rus qoşunundan köməklə şimalda hansısa bir separatçı ocaq yaradacaqlar. Əslində baxsan bu birinci burda əsas məqsəd rus burda bir daşın içə qoşulur. Bir Hı. Turan ideyası, Mehmed Əmmətun dövlətlər birliyini Məhz elə mə bilinisiz bu Turan təşkilatının da yani Türk dövlətlər birliyi ilə ideyə mərhul Nazirbayev idi. Ağsaqqallar şurasının sədri də Nazirbayev idi. Təsəvvür edin ki, Nazirbayevin Nazirbayevə qarşı aparılan bu siyasət bütünlükdə Nazirbayevin bütün o ideyalarına qarşı Turan dövlətləri ilə mə Türk xalqlarının birləşməsi ilə ideyası qarşı Rusiyanın vurduğu ən böyük zərbədir. Burada çox maraqlı bir şey var ki, əgər biz baxsaq bu hadisə verilən qiymətlə mən o Qazaxstanın verilən məlumatlarının altında rəylər yazdı. Diqqətlə fikirlərə orada çoxlu rus фамиliyalı adamlar cəmaadı qızışdırıla axıra qədər gedin, axıra qədər gedin. Tutaq ki, cəmaət nədən narazıdır? Qazın qiymətini qaldırmasından. Qazın qiyməti əvvəlkindən də aşağı salındı. 50 tənge. Əlavə olaraq bütün hökumət istefaya göndərilib. Hətta Tokayev deyir ki, parlamenti buraxacağıq. Buna baxmayaraq alçakmendlər özdə bütün şey Nusultan Nazarbayevəyə yönəlim. Nəvar Nusultan Nazarbayevə gedəndən sonra tutaq ki, rus qoşunlarının Qazaxıstan təhdid edilməsi elə ildırım sürətlə həbslər inşa falan 24 saat ərzində bir müstəqil dövlət bir düşmən dövlət tərəfindən işğal oldu. Və bununla da demə olar ki, Turan ideyası təzəgət doğunu bu Turan ideyası təli böyük visual işarə. Hətta baxın, türk bir reaksiya verə bilməyib. Hadisə o qədər sürətlə işə verir və gözlənilməzlik effekti o qədər güclü olub ki, türk ailə bu hadisəyə vaxtında müdaxilə edə bilmədi. Mən də deyəcəm, burada Qazaxstan da böyük günahları var, bu günahlardır deyirəm. İkinci ən əsas mühüm məsələ. Burada diqqətinizin bir şeyə cəlb olunmasıdır. Əslində baxsan Ərəb baharından sonra Yalnızca o vaxt mən deyirdim ki, qlobal iqtisadi böhran ikinci zərbə vuracaq keçmiş SSR respublikalarında. Ondan bir qədər sonra Rusiya, Ukrayna da Rusiya-Ukrayna münaqişəsi başladı. İndi artıq Qazaxstan Rusiya münaqişəsi başladı. Aynı onunda Avropada bir başqa Ukrayna-Rusiya, sonra isə Rusiya-NATO arasında təhlükəsizliyin təminatı ilə bağlı bir yığıncaq keçiriləcək. Həmin yığıncaqda Rusiya öz əlini gücləndirmək üçün çox ciddi bir ona kart lazımdır. Bu kart da Qazaxstandır. Bəli. Yəni faktiki olaraq Rusiya <coughs> Ukraynada hansısa güzəklərə gedəcəksə, iki oboyda Qazaxstandan əlavə güzəklər aldı elədi. Kimçətini demək istəyirəm. Və Türkiyəyə də ən böyük zərbələrin birini vurdu. Bəli. Türkiyə indi Ukraynanı müdafiə etməsinə çox böyük bir zərbə gud. Yəni Rusiya artıq Qazaxstan kartından istifadə etməklə Ukraynanda tənəlməs deyəcək. O cümlədən Türkiyənin Ukraynanın arxasından çəkilməsi də gəlib. Bu isə NATO-nun çəkilməsi demək olacaq. Və beləliklə faktiki olaraq çox ciddi bir e, gediş elədi Rusiya. Açığı deyim ki, bu qeyri-adi dərəcədə incə hazırlanmış bir planıdır. Bu desə ESR-i dağılacaq üç dövlət o dağılmağa qol çəkir. Belojevski, Belarusiya, Rusiya, Qazaxıstan. Bu gün Belarusiya bir məna şədə Rusiyanın yanındadır. Qalıb Qazaxıstan. Artıq Qazaxıstan da o üçlüyə qoşulur. Yəni Putin ki neçə illərdir ESR-i parçalanmış bir ESR-i bərpa eləyəcəyini, o necə bu nadir ESR-in bərpa etmə cəhdində o üçüncü ayağı keçətəsi, o üçüncü ayağı da artıq aldı elədilər. Yəni, yəni elə Belojevski sağışını imzalayan üç dövlət bu gündə müttəfiq zorla müttəfiq olma vəziyyətinə gəldi. Baxın, Qazaxıstanda olan hadisələrlə Belarusiyada olan hadisə mahiyyətcə eyni formaca fərqlidir. Mahiyyətcə eyni nədir? Rusiya Belarusiyanda gətirdi özünə müttəfiq elədi halbu ki, seçkilərdən qabaq Lukaşenko dedici Qazax Belarus bir kaxozda yəni birləşə Rusiya bizim öz müstəqilliyimiz amma o seçkilərdə uduzanla başına oyunlar gələndən sonra getdi getdi Putinun koltuğuna və Putindən çox oldu Rus, Rusiyanın imperiyasının bərpaçısının tərəfdarı. Qazaxstan isə mümkün qədər Rusiyadan uzaqlaşmağa cəhd eləyirdi və bu addımların nəticəsində Rus qoşunları Qazaxstana girməyə, Qazaxstanda da o Belojevski müqaviləsi bağlayar, imzaların e, ifzalayan dövlətlərin tamamlandı. Yəni o əsasını tamamladı. Bundan sonra daha ciddi yəni Avropa və Amerika və o cümlədən Türkiyə bu hadislərə müdaxilə etməyə təkrirdə çox ciddi geosiyasi oyunların gedəcəyini mən proqnozlaşdırıram. Və bu vaxt ilə necə ki Ərəb baharı bütün Ərəb dövlətləri bir-birindən məhv elədi, indisə keçmiş SSR respublikalarına bir-birinin ardından da Ukraynadakı kimi Qazaxstandakı hadisələr baş verir. Bir çoxları bunu demokratiyanın qələbəsi təntənəsi kimi qiymətləndirir. Bu da da heç bir demokratiyadan söhbət getmir.